Salam dostlar, bugün sizə yağışdan sonra gilas bağında hansı qulluq göstərilir, onun haqqında danışacağım biraz. Deməli, bildiyiniz kimi yağış yağandan sonra günəş çıxdıqda buxarlanma nəticəsində bu artıq göbələk xəstəliklərinin başlanğıcıdır. Yəni kəpənəklərin larvalarının aktiv vaxtıdır, bitlərin aktiv vaxtıdır. Onun üçün də biz hamısını gördüyünüz kimi qarışdırıb bir dərman qabında istifadə edirik. Biz yəni 10 litr doldururuq deyə gübrə kəninə. Onun üçün 10 litrə nələr qatılır, onun haqqında sizə verəcəm. Deməli, 10 litrəyə xəstəliklər üçün kapitan dərmandan 30 qram əlavə eləyin. Deməli, larvalar üçün Jaguar, yəni endoflobrit tərkibli zəhərdən istifadə edin və mənənələr üçün isə el arasında qarabit dediyimiz mostardan istifadə edin. Yarpaqların gücləndirilməsi üçün də 20-20 gübrəsindən 20 qram istifadə eləməyiniz bəsdir. Deməli, 10 litrəyə belə deyək 30 qram kapitan, 5 qram adını sizin Jaguar larvalar üçün 20-20 gübrəsindən 20 qram, bir də mənələr üçün belə deyək 10 qram əlavə eləyin. Bu şəkildə yəni çimizdirin ağacları.